Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində təzə məktəbə yaxın, 6 nömrəli məktəbə yaxın bir yerdə 3 otaqlı, çox gözəl bir qiymətə həyət evi təqdim edirəm. Həyət evimiz sənədlidir, yerdən kürsülüdür, zirzəmisi də var. Burada kombi çıxış xətti verilib, həyətin su xətti var. Həyətində bir ədəd maşın rahat şəkildə keçəcək. Oturub durmağa yerdə qalır. Yerdən də 5 daş kürsülüdür. Görə bilərsiniz. Qaz, su, işıq, kanalizasiya var, hamısı mərkəzidir. Məktəbə və marşruta da 569 nömrəli marşruta da yaxındır. Və keçib evinizdə olan şəraiti sizlərə təqdim edəcəm. Sonra qədər izləməyi tövsiyə edərdim. Qiymət videonun sonunda deyiləcək. Evin içində daxil olur hal-hazırda. Gördüyünüz kimi dəhlizdəyik. Dəhlizin üst hissəsində avtomatları qoyulub. İşıq cərəyanın avtomatlarıdır. İç qapılardır, bəyaz qapılardır. Sağ tərəfdə bizdə mətbəx hissəsidir. Tam təmirdir görürük. Mətbəxin pəncərəsi üst həyətinə baxır. Mətbəxdə su xətti, qaz xətti və kanalizasiya xətti çəkilib, hamısı qoyulub. Bax belə gördüyünüz kimi. Bir də qaz xəttidir. Aspirator xəttidir, damaxodun yeri qoyulub. Ev yenidir, təmirdən sonra yaşayış olmayıb. Olmayanlar qismə gözəl bir təklifdir. Burada dama çıxış yeri var. Bizim bu hissədə qonaq otağımızdır. Qonaq otağımızda tam təmirli tavan hissəsi fiqurdur. Döşəmə laminatdır. Divar kağızları, səliqəli divar kağızları seçilib vurulub. Qonaq otağında pəncərəsi öz həyətinə baxır. Burada da kombi xəttləri var, çəkilib öz həyətinə baxır. Və keçib sizlərə yataq otaqlarını və hamam otağını göstərim. İlk olaraq da yataq hamam otağını göstərəcəm sizlərə. Tam təmirdir. Aksesuarlar danışıq əsasındadır. Quraşdırıb vermək olar. Yaxşı olardı ki, evə alan adam öz zövbünə uyğun aksesuarlar alıb özü quraşdıraq. Çünki orada çeşid zövbə uyğundur. Hər zövbə uyğun çeşidlər də var. Alıb gətirən sözü quraşdırsa, alıb gözəl olar. Bu yataq otaqdır. Yataq dəsir haşırıldı, yerləşəcək. Pəncərədə digər ev aralıdır və buradan da işıq düşən hissəsi, hava gələn hissəsi var. Qiymət, bu evin qiyməti, sat qiyməti 45 min manatdır. Naxt satılır, yəni kreditlə hal-hazırda həyət evlərimiz yoxdur. Real alıcı yerində çox az bir miqdarda endirim də olacaq. Yəni, fantastik endirim olmur, az bir miqdarda endirimlər olur. Və bu da bizim sonuncu yataq otağımızdır. İnstagram və YouTube kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, yeni evlər satışa çıxanda ilk olaraq sizləri görə bilərsiniz. Sonra qədər izlədiyiniz üçün təşəkkür edirəm.